Turizm azad edilmiş torpaqlarda əsas fəaliyyət sahələrindən biri olacaq. Bu haqda Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Azərbaycan Turizm Agentlikləri Asosiasiyasının 2020-ci ildə görülən işlərlə bağlı yekun hesabat tədbirlərində çıxış edərkən bildirib. Fuad Nağıyev turizm sənayesinin il ərzində çətin dövrdən keçdiyini deyib. O qeyd edib ki, ilin sonunda Ali Baş Komandanın rəhbərliyi, şanlı ordumuzun qələbəsi ilə torpaqlarımızın azad edilməsi hər kəsə çətinliyi unutdurub. Bildiyiniz kimi, Cənab Prezident son çıxışında azad edilmiş torpaqlarda əsas fəaliyyət sahələri kimi kənd təsərrüfatı və turizm sahəsini qeyd edib. Cənab Prezidentin vurğuladığı kimi, Qarabağ bölgəsinin çox zəngin turizm potensialı var. Bu potensial imkan verir ki, biz oranı Azərbaycanın əsas turizm zonalarından birinə çevirək. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov öz çıxışında işğaldan azad edilmiş torpaqlarımızda kiçik və orta biznesin və turizm sektorunun inkişafı üçün geniş imkanların mövcud olduğunu, agentlik olaraq bu ərazilərə yerli və xarici investisiyaların cəlb edilməsi, əlaqələndirilməsinin həyata keçirilməsinə, zəruri dəstəyin verilməsinə və birgə əməkdaşlığa hazır olduqlarını bildirib. Qarabağımızda turizm sektoru inkişafı üçün birgə çalışmalıyıq. Dövlət Turizm Agentliyi, Turizm Bürosunun dəstəyi ilə Qarabağı turizm destinasiya kimi təşviq etmək hesab edirəm ki, çox vacibdir. Eyni zamanda həmin ərazilərə turizminin dirçəldilməsi üçün Azərbaycan Turizm Agentlikləri Asosiasiyası tərəfindən yeni biznes imkanlarının araşdırılması və təkliflərin verilməsi sahibkarların bu işə cəlb edilməsi öz töhfəsini verəcəkdir. Tədbirdə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit turizm sənayesini post-pandemiya dövrünə hazırlamaq üçün həyata keçirilən tədbirlər haqqında danışıb. O, həmçinin Azərbaycan Turizm Bürosu tərəfindən ölkəmizdə gəlmə turizmi ilə məşğul olan şirkətlərin post-pandemiya dövründə fəaliyyətlərinə dəstək olmaq, həmçinin bu sahədə innovativ və rəqəmsal yanaşmanı inkişaf etdirmək məqsədi ilə həyata keçirilən rəqəmsallaşdırma proqramının prioritet olduğunu və 2021-ci ildə həyata keçiriləcəyini bildirib. Ümid edirik ki, vaksinləşmənin qlobal olaraq başlaması ilə sərhədlər tezliklə açılacaq. O vaxta qədər 2021-ci ildə əsas diqqətimiz daxili turizm və Qarabağın turizm potensialının inkişaf etdirilməsinə yönələcək. Biz ümid edirik ki, mərhələli şəkildə beynəlxalq səyahətlər yenidən başlayacaq. Biz isə yerli sənaye tərəfdaşlarımızın yenidən beynəlxalq platformalarda iştirak edərək Azərbaycanı xaricdə təbliğ etməsi işinə dəstək verəcəyik. Çünki biz ancaq birlikdə gözəl ölkəmizi dünya səyahətçilərinin birinci sırada olan seçimlərindən edə biləcəyik. Azərbaycan Turizm Agentlikləri Asosiasiyasının İdarə Heyətinin sədri Rüfət Hacıyev qeyd edib ki, sənayenin bərpası üçün dövlət tərəfindən dəstək mexanizmlərinin davam etdirilməsi, eləcə də maliyyə resurslarına çıxış imkanlarının asanlaşdırılması, subsidiyalar, aşağı faizli kreditlər, vergi güzəştlərinə şərait yaradılması əsas məqamlardan biridir. O ölkəyə turistlərin cəlb edilməsi üçün sərnişin daşıma vasitələrinin əlçatanlığının və sərhəd keçmə prosedurlarının asanlaşdırılmasının və bununla bağlı bir sıra institusional məsələlərin həllinin vacibliyini vurğulayıb. 2021-ci il Azərbaycan turizm üçün yeni bir təkan olmasıdır. Bu, bizim turizmin inkişafına həm gəlmə, həm getmə turizmə böyük bir eranı yaşamağa imkan verəcək. İlk növbədə azad olunan Qarabağımızda turizmin inkişafı böyük bir sürətlə inkişaf eləməyinə biz inanırıq və bütün dünyadan turistlərimizi qarşılayıb gözləyəcəyik bu yaxın zamanda. Xatırladaq ki, 2019-cu ildən fəaliyyətə başlayan Azərbaycan Turizm Agentlikləri Asosiasiyası, Azərbaycanın turizm sənayesində vahid standartın formalaşdırılması, sistemləşdirilməsi və üzvlərin maraqlarının qorunması istiqamətində fəaliyyət göstərir.